Əziz tamaşaçılar, proqramımıza davam edirik. Nəzərinizə çatdıraq ki, sabah Beynəlxalq Miqrantlar və Qaçqınlar günüdür. Ümumiyyətlə, miqrasiya tarixən çox qədim prosesdir və sinifli cəmiyyətin yaranmasına qədər körtəbii xarakter daşıyıb. Dünyada ilk miqrasiya prosesləri isə hələ ibtidai icma dövründə təbii şəraitdən asılı olaraq baş verib. Bugünlə bağlı söhbət edəcəyik. Qeyd eləyək ki, bizim mövzu ətrafında qonağımız Dövlət Miqrasiya Xidmətinin əməkdaşı Xəyalə Abbasovadır. Xəyalə xanım, xoş gəlmisiniz. Biz salamlayırıq sizi. Və dərhal keçid alaq bugünlə bağlı, bugünün əhəmiyyəti ilə bağlı suallarımıza. Beynəlxalq Miqrant Gününün tarixi ilə bağlı bir giriş olaraq məlumat verək və ölkəmiz üçün bugün miqrasiya məsələlərin əhəmiyyətindən danışaq. Buyurun. Mən də ilk öncə hər birinizi salamlayıram, sabahınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi sabah Beynəlxalq Miqrant Günüdür. Qısaca olaraq məlumat vermək istəyərdim ki, Beynəlxalq Miqrant Günü deməli ilk dəfə Birləşmiş Millətlər Təşkilatının 1990-cı ildə 18 dekabr tarixində bütün əməkçi miqrantlar və onların ailə üzvlərinin hüquqlarının müdafiəsi haqqında konvensiya qəbul olunmuşdu və 2000-ci ildən etibarən isə Baş Assambleya tərəfindən 18 dekabr deməli günü Beynəlxalq Miqrant günü elan olunmuşdu və bu səbəbdən də bütün dünyada, eyni zamanda Azərbaycanda da 18 dekabr Beynəlxalq Miqrant günü hesab olunur, belə deyək, qeyd olunur. Mən ümumiyyətlə, yəni miqrasiya məsələləri, hal-hazırda dünyada baş verən miqrasiya prosesləri haqqında qısaca məlumat vermək istəyərdim. Bildiyimiz kimi, ümumiyyətlə, dünyada gedən qloballaşma prosesi miqrasiya məsələlərinin çox belə operativ idarə edilməsi, bu sahədə effektiv mexanizmlərin müəyyənləşdirilməsini tələb edir və bundan irəli gələrək də ölkəmizdə də regionda gedən miqrasiya məsələlərinə daha operativ təsir olunması, miqrasiya axınlarının nəzarətdə saxlanılması, eyni zamanda ölkəmizdə miqrasiya idarə etmə mexanizminin daha da təkmilləşdirilməsi sahəsində aktiv siyasət aparılır. Bununla bağlı qeyd edə bilərəm ki, bildiyimiz kimi dünyada müxtəlif bölgələrdə, yəni hal-hazırda Avropada özü miqrant böhranla demək olar ki, qarşılaşmışdı və yaranmış vəziyyətdən çıxış yolu da əlbəttə ki, bu sahədə cəmiyyətdə tolerant mühitin formalaşdırılması, hər bir xalqın, başqa bir xalqın adət-ənənələrinə hörmət münasibətlərinin cəmiyyətdə bərqərar olunması əlbəttə çıxış yolu ola bilər. Azərbaycan da miqrasiya qaçqın problemindən bildiyimiz kimi qarşılaşmışdı. Azərbaycanın torpaqlarının 20% Ermənistan təcavüzkarları tərəfindən işğal olunmuşdu və bununla bağlı da BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul olunmuşdu. Baxmayaraq ki, ölkəmiz yəni miqrant problemlərinlə belə deyək, qarşılaşıb da, amma ölkəmizdə daim miqrantların hüquqları qorunubdur, daim də qorunur. Bu istiqamətdə ölkə prezidenti tərəfindən verilmiş tapşırıqlara uyğun olaraq düzgün miqrasiya siyasəti belə deyək, həyata keçirilir və bu sahədə daim ölkəmiz çalışır ki, miqrantların hüquqları qorunsun. Xəyalə xanım, ölkəmizin miqrasiya siyasəti və sizin də elə təmsil etdiyiniz Dövlət Miqrasiya Xidmətinin bu barədə rolu və əsas vəzifələri ilə bağlı biz nə əlavə eləyə bilərik? Bax, bu xidmət yarandıqdan sonra miqrasiya qanunvericiliyinə təbii ki, bəzi dəyişikliklər və əlavələr də müvafiq olaraq, zəruri olaraq edildi. Bunlarla bağlı da bir qədər məlumat verək tamaşaçılara. Bəli, cənab prezident tərəfindən 2006-cı ildə Azərbaycan Respublikasının Dövlət Miqrasiya deməli proqramı hazırlanmışdı və həmin proqramda da ilk dəfə olaraq miqrasiya siyasətinin istiqamətləri ilə bağlı konkret dövlət orqanları qarşısında tapşırıqlar müəyyən olunmuşdu və bu tapşırıqların icrası eyni zamanda ayrı-ayrı dövlət orqanları tərəfindən onun icrası ilə bağlı əlaqələndirmənin həyata keçirilməsi məqsədi ilə miqrasiya siyasətini həyata keçirən xüsusi bir dövlət orqanı kimi cənab prezidentin fərmanı ilə 2007-ci il 19 mart tarixində deməli miqrasiya prosesləri üzərində dövlət nəzarətini həyata keçirən Dövlət Miqrasiya Xidməti yarandı və yarandığı vaxtdan Dövlət Miqrasiya Xidmətinin qarşısında əsas vəzifə, qoyulan əsas vəzifə isə təbii ki, ölkəmizə gələn miqrantların hüquqlarının və hüquqlarının qorunması və onların ölkədə miqrasiya proseslərinin üzərində dövlət nəzarətini həyata keçirməsi müəyyən olunmuşdu. Miqrasiya Xidməti yaranandan sonra deməli, miqrasiya idarə etməsi sahəsində təkmilləşdirmə həyata keçirmək məqsədindən bir sıra qanunvericiliyə
haqlarında dəyişikliklər olundu, idarə etmə mexanizmləri təkmilləşdirildi. Bununla bağlı xüsusi olaraq Cənab Prezidentin 2009-cu il 4 mart tarixində imzaladığı fərmanı qeyd edə bilərik. Həmin fərmana əsasən 1 iyul tarixindən artıq ölkəmizə gələn miqrantlar ayrı-ayrı dövlət orqanlarına deyil, bir dövlət orqanına, dövlət miqrasiya xidmətinə müraciət edərək rahat şəkildə öz qeydiyyatlarını apara bilərlər, müvəqqəti və ya daimi yaşamaq üçün icazə ala bilərlər, iş icazəsi almaq üçün yəni müraciətlərini eləyə bilərlər. Yəni bu fərman bu sahədə xüsusilə yəni qeyd etmək istəyərdim. Eyni zamanda qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində əsas addımlardan da biri ilk dəfə olaraq ölkəmizdə qəbul olunan Azərbaycan Respublikasının Miqrasiya Məcəlləsini xüsusilə qeyd etmək istəyərdik ki, bəli, məcəllədə demək olar ki, miqrantların, yəni əcnəblərin və vətəndaş olmayan şəxslərin ölkəyə gəlməsi, getməsi, ölkə ərazisində qeydiyyata düşməsi qaydaları sadələşdirilmişdir. Onların belə deyək, müvəqqəti yaşamaq üçün icazə alma əsasları daha da genişləndirilmişdir. Yəni sahibkar kimi ölkəmizə investisiya qoymaq istəyən bütün incəliklərinə qədər burada təfərrüatından və daha sadələşdirilmiş qaydada ölkəmizə gələn əcnəblərin hüquqlarından bağlı konkret orada toxunulmuş ki, əcnəblərin və vətəndaş olmayan şəxslərin hüquqları elə Azərbaycan vətəndaşlarının hüquqlarına bərabər tutulmuşdur. Yəni bununla yanaşı təbii ki, ölkə prezidentinin Dövlət Miqrasiya Xidməti qarşısında qoyduğu tapşırığa uyğun olaraq bu gün Miqrasiya Xidməti özünün vahid miqrasiya məlumat sistemi vasitəsilə də, yəni ölkəmizə gələn hər bir əcnəbinin nə vaxt ölkəyə gəldiyini, harada qeydiyyata düşdüyünə, nə işlə məşğul olduğunu daim nəzarət altında saxlayır. Xəyal xanım, bugün sizin də az öncə qeyd etdiyiniz kimi miqrasiya məsələlərinin bütün dünyada bu qədər aktual olduğu bir zamanda maraqlıdır bizim üçün Dövlət Miqrasiya Xidmətinin beynəlxalq əlaqələr hansı müstəvidə qurulur və inkişaf etdirilir? Bəli, qeyd etdiyimiz kimi miqrasiya xidməti daim yəni miqrantların hüquqlarının qorunması istiqamətində səylərini artırır və ümumiyyətlə həm insan hüquqları sahəsində, həm də miqrantların belə deyək hüquqlarının müdafiəsi sahəsində ölkəmiz beynəlxalq sənədlərə qoşulmuşdur və çox müsbət haldır ki, yəni beynəlxalq hesabatlarda daim Azərbaycanın bu sahədə göstərdiyi yəni fəaliyyət, görülən işlər təqdirə layiq qiymətləndirilir. Bununla bağlı ölkəmiz miqrasiya sahəsində BMT, Birləşmiş Millətlər Təşkilatının, Beynəlxalq Miqrasiya Təşkilatı, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığından, Müstəqil Dövlətlər Birliyindən, Avropa İttifaqından, yəni müxtəlif dövlətlərlə beynəlxalq təşkilatı iki tərəfli və çox tərəfli qaydada əməkdaşlıq edir və qeyd etmək istəyərdim, miqrasiya sahəsində xidmətin belə deyək, əsas tərəfdaş olduğu beynəlxalq təşkilatdan da biri Beynəlxalq Miqrasiya Təşkilatıdır. Hı hı. Və bu təşkilatla ölkəmizin apardığı belə deyək, əməkdaşlığın nəticəsidir ki, keçən ilin sentyabr ayında Beynəlxalq Miqrasiya Təşkilatının baş direktoru cənab William Lacy Swing deməli, ölkəmizə səfərdə olmuşdu, cənab prezidentlə görüşü olmuşdu və ümumiyyətlə, görüş çərçivəsində də o Azərbaycanda miqrasiya sahəsində görülən işləri çox yüksək qiymətləndirmişdi və miqrasiya sahəsində Azərbaycan modelini yəni digər dövlətlərə nümunə olacaq bir model kimi qiymətləndirmişdi. Həmçinin xidmət rəisi cənab Firudin Nəbiyevlə görüşündə də o miqrasiya sahəsində görülən işləri çox tolerant ölkə kimi Azərbaycanda çox bəyəndiyini bəli bildirmişdi. Ümumiyyətlə, ölkəmizdə bildiyimiz kimi bu miqrasiya məsələləri çox aktual olduğuna görə xidmət rəhbərliyi tərəfindən də beynəlxalq tədbirlərdə 2016-cı ildə yəni iştirak olunmuşdu. Xüsusilə qeyd olunmalıdır. Deməli, ölkəmizdə deməli 2016-cı ilin sentyabr ayında, oktyabr ayında deməli BMT-nin Qaçqınlar və Miqrantlar samitində, həmçinin oktyabr ayında BMT QAQ-ın icraiyyə komitəsinin 67-ci sessiyasında Azərbaycanın ümumiyyətlə Azərbaycanın da yəni hal-hazırda miqrasiya məsələlərinin bu qədər dünyada aktiv olduğu bir vaxtda miqrasiya deməli qaçqın və məcburi köçkünlərin problemi ilə qarşılaşdığı, həmçinin bu sahədə bizim gördüyümüz işlərin onlar
onların hüquqlarının müdafiəsi sahəsində gördüyümüz işlərin bir model kimi dünyaya tanına bilməsi xüsusilə qeyd olunmuşdu. Və 2016-cı ilin noyabr ayında həmçinin Viyana Miqrasiya Samitində xidmət rəhbərliyi iştirak etmişdi. Və xüsusilə qeyd etmək istəyərdim, deməli, beynəlxalq təşkilatlarla olan əməkdaşlığımız çərçivəsində 2016-cı ilin elə dekabr ayında deməli, Beynəlxalq Miqrasiya Təşkilatının 107-ci şurasında, demək, sessiyasında xidmət rəhbəri iştirak etmişdi və deməli, miqrasiya xidmətinlə Beynəlxalq Miqrasiya Təşkilatı arasında Azərbaycandan könüllü qayıdan miqrantlara pilot layihəsi həyata keçirilmişdir. Bu da əlbəttə ki, ölkəmizdə qanunsuz miqranta çevrilmiş şəxslərin öz ölkələrinə və həssas miqrantların daha əlverişli və sivil qaydada göndərilməsi məsələlərini deməli, tənzimləyən bir sənəddir. Və qeyd etmək istəyərdim, əlbəttə ki, miqrasiya məsələləri çox qlobal bir prosesdir. Azərbaycan da daim çalışır ki, bu sahədə idarə etmə mexanizmini təkmilləşdirsin, daim miqrantların hüquqlarını qorusun, onların rahat şəkildə ölkəmizə gəlmə qeydiyyata düşmələri üçün, hüquqlarının müdafiəsi üçün səylərini artırır və əlbəttə bir dövlət orqanı olaraq miqrasiya xidməti də daim həm ölkə rəhbərliyinin xidmətə göstərilən etimadını doğrultmağa çalışır, əlbəttə ki, miqrantların da həmçinin. Təşəkkür edirik gəldiyinizə görə. Biz də bir daha xidmət rəhbərliyinə və xidmətin bütün nümayəndələrinə buradan salamlarımızı və işlərində uğur diləklərimizi çatdırırıq. Əziz tamaşaçılar, bir daha yada salırıq ki, sabah Beynəlxalq Miqrantlar və Qaçqınlar günüdə söhbətimiz isə Dövlət Miqrasiya Xidmətinin əməkdaşı Xəyalə Abbasovaydı. Xəyalə xanım, bir daha təşəkkürlər. Əziz dostlar, biz isə reklam fasiləsi ilə davam edəcəyik.